haberlerim yok mu ki? Çıraram seni canım. Böyle iki lira, böyle. Ha? Yezneler, yezneler, cübü dolu yezneler. Kaynatanın sağ eli, kaynananın üdeyi. Kaynatanın sağ eli, kaynananın üdeyi. Şikayetiniz nedir? Bilirsiniz həkim, mənim uşağım olmur. Aha. Bizdə nəsillicədir. Heç atamın da uşağı olmayıb. Atamın atasının da uşağı olmayıb. Hətta babamın da uşağı olmayıb. Bəs sən hardansan? Mən özüm Lerikdən. Düzənməli sürgünən, ədanən sürmə, niyə həylə sürüsən bə? Öküz yetim. Ha, bax mına. Yetim qalasız sizi, pillə, bax, göt, puh! Ərə, sən bürcün nədə? Dolça, bəs sizdə? Aftafa! Qaç yetim! Yaşasın İlham Əliyev! İlhamla Qarabağa doğru! İlham sənə təzə vəzifə verəcək, aftafa! Kırılmış boğazım, bekliyorlar yolu al. Koyun, inek zat, bunlar sağarsan eləyersen, mahsut göndərersen, bahçe eləyər, yaxşı. Fəlakət, mən inek sağabilirəm. Nətər olur, az, nətər olur. Adam sağabilirsən, inek sağabilmirsən sən. Davay, get öğren sağmağı, sağ salamat, davay. Fəlakət. Geri buradan dedim, sağ salamat. Allah, istəmirəm.